Rauf, salam qardaş. Salam qardaş. Xoş gördük sizi. Rauf, bu günləri bizim Cəlilabad rayonunun Günəşli kəndində qəhrəmanlar ailəsi, Babaşovlar ailəsində bizim qəhrəman şəhidimiz Başlıqdan Bayram Babaşovun doğum günüdür. Siz də bir vətən müharibəsi qazisi kimi, bir bayramın döyüşçü yoldaşı kimi, bayramın qardaşı kimi, sirdaşı kimi, həməşə ən ağır tapşırıqlarda bir yerdə olmuşsunuz. Təbii ki, bizim qəhrəman şəhidimizin müharibədən əvvəlki illərdə xüsusi tapşırıqları olub və xüsusi tapşırıqlarda bir neçə düşmənimizi məhv eləyib. 44 günlük vətən müharibəsində Babaşovlar ailəsi 3 qardaş döyüşlərə qatılıb və əfsuslar olsun ki, baş şəhidən Bayram Babaşov qəhrəmancasına şəhid olub və qardaşı Babaşov Nurlan bir qolunu itirib və digər qardaşı Vüqar isə bədənin müəyyən hissələrindən yaralanıb. Allah cəmi şəhidlərimiz rəhmət etsin, ruhları şad olsun. Siz də bir döyüşçü yoldaş kimi, bir qardaş kimi, təbii ki, xatirələri çox olub, zəhmət olmasa bölüşərdiniz. Bayram bölük komandiri olmağından əlavə ən yaxın dost idi bayramdan. Bizim bölük komandirimiz idi. Ən yaxın dost olmuşuq. Həm qardaşdan artıq olmuşuq həqiqətən. Bayramın mən döyüşçü olmağından da əlavə o qədər gözəl yoldaşlığı, dostluğu var idi. Çox sadiq bir dost idi. Həqiqətən də onun hər gün günü gündən o mənim üçün onun elə bir bu dünyadan köçməyi yenilənir elə bir. Çünki onun bu günləri mən bundan bu dostluğundan ayrılmağına heç razılaşmıram həqiqətən. Mənim üçün tamam başqa bir insan idi. Qaldı ki, müharibədə, döyüşdə elə bir qəhrəmanlıq göstərdi ki, bu bayram qardaşım mənim yanımda şəhid olub. Deməli, bizim qrupu minamyot atəşinə tutdular artilleriyadan, düşmən tərəfdən. Bizim qrup şəhid olmuşdu. İnanın ki, Allaha, qardaşlar da bunu çox gözəl bilir. Bayramla kimiz sağ qalmışdı orada. Bayram dedi ki, yox, mümkündür. Bizim şəhidlərimiz burada düşmən topdağı altında qala bilməz. Bayram orada düşmənə elə bir, lord dildə desək ki, elə bir toy tutdu ki, düşməni məhv elədi də. Yəni, düşmən orada baş qaldıra bilmədi. Düşmən orada baş qaldıra bilmədi. Axırıncı o döyüş meydanında ki, biz kimiz sağ qalmışdı orada. Düşmənin başına bir oyun açdı ki, orada düşməni məhv elədi. Bu, mənim gözümün qabağında olan bir hadisədir. Belə deyək də, axırıncı bir atılan orada bir minamiyot oldu ki, həmən minamiyotdan bayram şəhid oldu, mən yaralandım. Bayram orada düşmənin dəmir qapısı var, yıxılmışdı orada qapının üstünə. İnanın ki, bayram orada hətta yıxılmış bir vəziyyətdə düşmənə meydan oxuyurdu. Yəni, düşmən bu posta girməsin. Həqiqətən də elə o cürdə oldu, düşmən o posta girə bilmədi. Allah rəhmət eləsin bütün şəhidlərimizi. Bayram başqa bir qəhrəman idi. Bayram, mən deyərdim ki, əvəz olunmayan düz deyil bir insan yoxdur. Amma mənim üçün bayram əvəz olunmayan bir qəhrəmandır. Həqiqətən, qəhrəmanların qəhrəmanıdır. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Bütün şəhidlərimiz qəhrəmandır. Başda bayram olmaqla. Bayram əvəz olunmayan insan yoxdur. Amma böyük bir qəhrəmanlıq göstərdi. Buna nə adı verilsə azdır. Allah razı şad eləsin, qardaş. Allah sizi də qorusun. Allah cəmi şəhidlərimizi rəhmət etsin. Qazilərimizə can sağlığı versin. Bəli, Babaşovlar ailəsi, qəhrəmanlar ailəsi 44 günlük vətən müharibəsində demək olar ki, cəbhənin ən ağır bölgəsi olan cəbhənin, təbii ki, hər yer ağırdır, amma Murovdağ silsiləsi, Kəlbəcər döyüşləri, çox ağır döyüşlər getdi orada. Allah ruhlarını şad eləsin, amin. Məkanları cənnət olsun. Amin. Doğum günü mübarək, unudulmaz qəhrəman. Sağ olun.